Elə bilirsiniz, traktorda oturdun, traktoru sürdün, kənd təsərrüfatında işlədin, hər şey əladır, heç də elə deyil. Hər şey bu insan əlinin, əməyinin zəhməti ilə ərsəyə gəlir. Dubayda isə traktorlardakı ürəyi istəyən qədər var. Traktordan yorulmusan, onda buyur gəl pikap al. Da pikap sifariş ver. Özün istəmirsən, dostuma videonu göndər. Baxsın, əgər bəyəndisə buyurub gəlsin şirkətə. Traktordan düşəndə biraz çətin olur. Düzdür, indi mən də keçim qarşı tərəfə, havamızı dəyişək. Axşam vaxtı da şərq qarışır. Belə gözəl Toyota Hilux və Mitsubishi L200 modelləri bir arada. Sürətlər qutusu avtomat, mexanika, 2 qapılı, 4 qapılı hansını bəyənirsən? Buyur, bax, seç və müraciət elə. WhatsApp qaynar xəttimiz 050 876 47 03. Necədir dostlar? Baxın. Hamısı kənd təsərrüfatına, nə bilim şirkətdə işləyənlər, axtaranlar. Buyurun, baxın, müraciət eləyin, Allah göndərək. Hal-hazırda Ramazan endirimlərimiz davam edir. Sifarişlərinizi gözləyirik, yazın.